44 günlük vətən müharibəsindən sonra qazilərin, şəhid ailələrinin taleyi ilə bağlı mövzulara münasibətdə həssaslıq nümayiş etdirmək və yayılan xəbərlərin düzgünlüyünü yoxlamaq nəinki jurnalistlərin, hətta adi sosial şəbəkə istifadəçilərinin də borcudur. Bəzi kütləvi informasiya vasitələri və sosial şəbəkə istifadəçiləri dəqiqliyini yoxlamadan yaydıqları informasiyaların nəticəsində süni ajiyataş yaradırlar. Artıq iki gündür ki, Əfsanə Rüstəmovanın Facebook sosial şəbəkəsində iki övladının vətən müharibəsində itkin düşdüyünü bildirən Rəna Kazımova adlı qadının video görüntülərini yayması, qadına köməkli göstərilməsi ilə bağlı çağırışı ölkədə gündəmə çevrilib. Əslində, burada məsələ nədir? İlk növbədə yalan informasiya yaymaq qanunlara ziddir. Fərqi yoxdur. Adi vətəndaş ya da jurnalist olsun. İnformasiya ilə işləyərkən ölkə qanunvericiliyini nəzərə almalıdır. İkincisi isə, cəmiyyətin daha həssas olduğu bu məqamda şəhid ailələri ilə bağlı yalan məlumatlar vermək, insanları aldatmaq mənəvi cinayətdir. Jurnalist Elçin Mirzəbəyli gündəmimizi zəbt edən hadisəni şərh edərkən bildirdi ki, ümumiyyətlə, bu mövzularda kütləvi informasiya vasitələri nümayəndələri jurnalistikanın prinsiplərinə əsaslanaraq soyuqqanlı davranmalıdır. Tutaq ki, hansısa ruhi xəstə, hansısa fikirlər səsləndirilibsə, mütləq həmin o fikirlərin nə dərəcədə əsaslı olub-olmadığını araşdırmaq lazımdır. İnsana istənilən söz deyilə bilər. Bu, faktiki olaraq xəbər yayılması deyil, bu, şayiə yayılmasıdır. Bu, artıq bu prosesin içərisində, bu zəncirin, həlqənin içərisində yer alan insanlar onun peşə fəaliyyətindən asılı olmayaraq, konkret yalan informasiya yayan və şayiə yayan bir insan kimi fəaliyyət göstərir. Bu artıq peşəkar jurnalistikanın da prinsiplərinə ziddir və yenə də qeyd edim, cəmiyyətdəki bütövlükdə bir yaşayış prinsiplərinə ziddir. Azərbaycan qanunvericiliyin prinsiplərinə ziddir, insanlığın özünə də ziddir. Elçin Mirzəbəyli həmçinin də bildirdi ki, səhv informasiyaya görə üzr istəmək jurnalistin peşə etikası ilə bağlıdır. Jurnalistin peşə etikası sadəcə prosesləri önləmək və araşdırmaqdan ibarət deyil. Daha sonraki hadisələrdə əgər hər hansı bir məlumatın yanlış olduğu ortaya çıxarsa, onunla bağlı üzr istəməkdən ibarətdir və bu həm də peşəkarlığın bir nümunəsidir. Bu aspektdən də həmin şəxslər mütləq deməli, cəmiyyətdən üzr istəməliydilər Azərbaycan vətəndaşlarından və bir də belə hallara yol verməyəcəklərini bəyan etməliydilər. Baş vermiş hadisədən təəssüfləndiyini bildirən Bakı Dövlət Universitetinin professoru Qulu Məhərrəmli də mövzunun tam araşdırılmadan işıqlandırılmasına qarşıdır. Gəlir, indi redaksiyaların qapılarını belə adamlar döyür, əskər paltarı geyir və yaxud fürsətdən su istifadə edir. Bu cür adamlar çoxdur, yəni saytlara, televiziyalara gəlirlər, problemlərini danışmaq istəyirlər, amma bunu birbaşa deməli, Qarabağ müharibəsindən əlaqələndirirlər. İndiki baş vermiş prezident, mən deyim ki, bunun tay bərabəri yoxdur o mənada ki, yəni burada çox ciddi əlifba baxımından ciddi qaydalar pozulub. Məsəl üçün, jurnalistlər sadəlöv adamlar deyirlər, yəni aparıcılar sadəlöv deyirlər. Amma nəyə görə, deyək ki, ya yazıqları gəlib, rəhm eləyiblər, yəni bunu istəyiblər. Xüsusən də ki, bu, deməli, bir vasitəçinin köməyindən gəlib, psixoloq, nə biləm, psixiatr bunun vasitəsində bu təqdim edir. Baş vermiş hadisədə qızıl qaydalar pozulur. Yəni, biz efirə kimi dəvət edirik bu adamı, öyrənməliyik. Bunun kimliyi, əgər şübhə doğurursa, əlaqələrdən istifadə eləmək və onların həyatı ilə, özü ilə, şəxsiyyəti ilə bağlı məsələləri müəyyənləşdirmək olar. Bir problem də jurnalistlərin problemidir. Yəni, onların informasiya almağı ilə bağlı olan problemdir. Ki, yəni, onlar tutaq ki, Müdafiə Nazirliyinə ya hər hansı bir dövlət qurumu ilə əlaqə saxlasa, onlar bu məlumatı nə dərəcədə dəqiqləşdirmiş olacaqlar. Mən eləyər ki, burada qınaqdan daha çox dərs var. Yəni, gələcək üçün, sabah üçün, yəni biz tanımadığımız, bilmədiyimiz, psixoloji durumu yerində olmayan və yaxud bizə kiminsə deməli, tövsiyə elədiyi bir adam bununla bağlı görünür ki, biz çox ciddi araşdırma aparmalıyıq, öyrənməliyik, kimliyi bilinmədən, yəni onu canlı efirə buraxmaq və bu cür ajataj yaratmaq, deməli, bu cür pis nəticələrə gətirib çıxardır. Qulu Məhərrəmli həmçinin bildirdi ki, burada həm də etik qaydalar pozulub. Problem qeyri-peşəkarlıqdadır. İndi həssas mövzudur bu.
deməli Qarabağ savaşından sonra yaranmış şəraitdə media insafən yəni çox həssasdır sosial problemlərə, şəhid ailələrinə, əskər talilərinə, qazilərin problemlərinə buna həssasdır və bunu media qabardır. Amma çox təəssüf ki, bundan çox sui-istifadə edənlər də var. Yəni dəxli olmadan bunları deməli özləri haqqında hekayətlər düzəldib, bax bu cür redaksiyaların qapılarını düzəldirlər və mən elə bilirəm ki, o cür adamlar və bir də bu situasiyanı yetişdirən ortada vasitəçi adamlar var ki, tanımadan, bilmədən redaksiyalardan, jurnalistlərdən bunları xahiş edirlər. Onlar da müəyyən dərəcədə mənəvi məsuliyyət daşıyırlar bu cür situasiyanın ortaya çıxması üçün. Yəni biz jurnalist həmkarlarımızın yanlışlığının səbəbini anlayırıq, amma eyni zamanda əlbəttə bunu necə eləyək ki, bir daha bu hallar olmasın, təkrarlanmasın, bunun da üzərində ciddi şəkildə düşünülməlidir. Mən isə bilirəm ki, bunun ən yaxşı yolu əlifbadır, vurma cədvəlidir, ilkin deməli informasiyanın dəqiqləşdirilməsidir. Bunlar olmasa çətin olacaq. Hadisə ilə əlaqədar Baş Prokurorluq da məlumat yayıb. Əfsanə Rüstəmova Baş Prokurorluğa dəvət edilərək, prokurorluq haqqında qanunun tələblərinə müvafiq olaraq ictimai rəy çaşdırmaq, sensasiya naminə dövlətin həyata keçirdiyi tədbirlərə inamsızlıq yaratmaq məqsədi güdməklə, konkret faktlara əsaslanmayan məlumatların qanunsuz olaraq yayılmasını davam etdirəcəyi təqdirdə, barəsində cinayət məsuliyyəti də daxil olmaqla qanunvericiliyi nəzərdə tutulan daha ciddi tədbirlər görüləcəyi barədə rəsmi xəbərdarlıq olunub.